Son illərdə ölkəmizdə təhsilin inkişafı istiqamətində mühüm addımlar atılıb. Əsası ulu öndər tərəfindən qoyulan müstəqil Azərbaycanın təhsil siyasəti bugün ölkə prezidenti cənab İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Aparılan islahatların nəticəsində ölkəmizdə təhsil sahəsi sürətlə inkişaf edir. Milli təhsilimizin dünyaya inteqrasiyası sürətlənir. Təhsil ölkə prezidentinin siyasətində həmişə prioritet məsələ olub. Təhsildə peşəkarlığın inkişafı, yüksək təhsil şəraitinin yaradılması, ölkədə səriştəli müəllim kadrları hazırlığı, ən yeni texnologiyalara əsaslanan, müasir infrastruktura malik, yüksək keyfiyyət nəticələrinə görə dünya ölkələri sırasında qabaqcıl mövqe tutan Avropa standartlarına uyğun, mükəmməl təhsil sistemi yaratmaq, sosial-iqtisadi həyatında daha modernləşdirilməsi və qabaqcıl beynəlxalq təcrübəyə uyğunlaşdırılması yolu ilə davamlı iqtisadi inkişafın təmin edilməsi və əhalinin həyat səviyyəsinin yüksəldilməsi qarşıya qoyulan əsas məsələlərdən biridir. Təhsilin inkişafı üzrə dövlət strategiyası təhsilimizin inkişafında, pedaqoji elmimizin inkişafında yeni bir mərhələdir. Ölkə prezidentinin təhsilə göstərdiyi ardıcıl diqqət və qayğısı, onun təhsil haqqında dediyi müdrik kəlamlarından və xüsusilə də maddi kapitalın insan kapitalına çevrilməsi ideyasından qaynaqlanır. Strategiyanın məqsədi yüksək keyfiyyət nəticələrinə görə dünya ölkələri sırasında qabaqcıl mövqe tutan Avropa standartlarına uyğun, mükəmməl təhsil sistemi yaratmaq, ölkə qarşısında duran sosial-iqtisadi həyatında daha modernləşdirilməsi və qabaqcıl beynəlxalq təcrübəyə uyğunlaşdırılması yolu ilə davamlı iqtisadi inkişafın təmin edilməsi və əhalinin həyat səviyyəsinin yüksəldilməsindən ibarətdir. Bugün Azərbaycanda məktəb tikintisi prioritet sahələrdən biridir və bu sahədə bir neçə dövlət proqramı qəbul olunmuşdur. Bugün Azərbaycanın elə bir regionu yoxdur ki, orada yeni məktəb binası tikilməsin, mövcud məktəblər təmir edilməsin. Son illərdə ölkəmizin hər yerində olduğu kimi, yeni məktəb binalarının tikintisi, mövcud məktəb binalarının əsaslı təmiri və təhsil müəssisələrinin maddi-texniki bazasının möhkəmləndirilməsi sahəsində Göygöl rayonunda da xeyli işlər görülmüşdür. Belə ki, son 10 ildə rayonun 1, 5 və 6 nömrəli şəhər məktəbləri, 220 yerlik Nadil kənd tam orta məktəbi, 180 şagird yerlik Əli Mədədli kənd ümumi orta məktəbi, 220 yerlik Xəqani kənd tam orta məktəbi, 360 şagird yerlik Quşqara kənd tam orta məktəbi, 1 nömrəli Balçılı kənd tam orta məktəbi, 360 yerlik Yeni Qızılca kənd tam orta məktəbi, 160 yerlik Qızılca kənd tam orta məktəbi, 80 şagird yerlik Bəhrəmbağ kənd ümumi orta məktəbi, 80 şagird yerlik Firuzabad kənd tam orta məktəbi, 220 yerlik Zurnabad kənd tam orta məktəbi, Aşıqlı, 8 Mart, Dozular, 3 Bulaq kənd orta məktəbləri və 180 şagird yerlik Şəhriyar kənd tam orta məktəbi tikilərək şagirdlərin ixtiyarına verilmişdir. Məktəblərdə sinif otaqları ilə yanaşı, kitabxana, müəllimlər və kompüter otağı, fizika və kimya laboratoriyaları, idman və akt zalları şagird və müəllimlərin ixtiyarına verilir. Yeni tikilən məktəblər istilik sistemi ilə təchiz edilib. Sinif otaqları, fənn kabinetləri və laboratoriyalar, yeməkxana, idman zalı və kitabxanalar müasir səviyyədə qurulub. Rayonun 4 məktəbində əsaslı təmir işləri aparılmış və bir neçə məktəbdə əlavə sinif otaqları tikilmişdir. Həmin məktəblərin inventar və müasir avadanlıqlarla təmin edilmişdir. Ötən illər ərzində məktəblərin maddi-texniki bazasının möhkəmləndirilməsi istiqamətində də xeyli işlər görülmüşdür. Keçən ili ki, ümumilikdə isə 8 məktəbin istilik və qazanxana sistemi yenidən qurulub. Aparılan müşahidələr göstərir ki, görülən işlərin nəticəsi kimi şagirdlərin hər cür müasir avadanlıqlarla təmin olunmuş yeni tikilən məktəblərdə təhsil alması yüksək nəticələrin əldə olunmasına və təhsilin keyfiyyətinin yüksəldilməsi istiqamətində stimul verici amil kimi dəyərləndirilə olar. Bu uğurun qazanılmasında qabaqcıl müəllimlərində əməyini qiymətləndirmək lazımdır. İstedadlı uşaq və gənclərin aşkara çıxarılmasında, onların həvəsləndirilməsi və rəğbətləndirilməsində, təlimdə sağlam rəqabətin yaradılmasında fənn olimpiadaları müstəsna rol oynayır.
Rayonda aparılan məqsəd yönlü işlərin nəticəsində məktəblərdə ayrı-ayrı fənlər üzrə olimpiadalarda iştiraka layiq xeyli şagirdlər seçilmiş və onların hazırlığına nəzarət gücləndirilmişdir. Bütün bunlar olimpiada hərəkatına təkan verən amillərdən birinə çevrilmişdir. Növbətə fərəhləndirici haldır ki, Göygöl rayonundan seçilən şagirdlərin hamısı son zaman keçirilən müxtəlif fənn olimpiadalarında mükafata layiq yerlər qazanmışlar. Orta məktəbin fakultet resim şagirdi Əmrov Elbi kiçik yaşlarından biologiya xüsusi marağım var idi və olimpiyadada rayon turunda iştirak elədim. Birinci turu keçdikdən sonra ikinci turda zona müsabiqəsini iştirak elədim və ondan sonra Bakıda Respublika turunda iştirak elədim və orada gümüş medalla təltif olundum. Olimpiyada çox şəffaf keçdi və mən Təhsil Nazirliyinə, ölkəmizə və məktəbimizə çox təşəkkürümü bildirirəm. Söz yox ki, bütün bunlar təhsil şəraitinin yaxşılaşdırılmasına, təhsilin maddi-texniki bazasının möhkəmləndirilməsinə əsaslı təsir göstərmişdir. Yeni təhsil müəssisələrinin tikintisi, mövcud məktəblər üçün əlavə korpusların inşası, onların əsaslı təmiri, müasir avadanlıqlarla, laboratoriyalarla təminatı, istilik sisteminin bərpası nəticəsində ümumilikdə rayon üzrə şagirdlərin xeyli hissəsinin təlim şəraiti yaxşılaşdırılmışdır. Biz çox xoşbəxt şagirdlərik ki, belə yeni tipli bir məktəbdə təhsil alırıq. Bizə göstərilən qayğıya görə ölkəmizin prezidentinə və rayon rəhbərliyinə öz təşəkkürümüzü bildiririk. Biz şagirdlər çalışmalıyıq ki, bu etimadı doğruldaq, yaxşı təhsil alaq və xalqa yaxşı vətəndaş olaq. Məktəb tikintisi sahəsində həyata keçirilən proqramlar nəticəsində iki növbəli məktəblərin və ikinci növbədə təhsil alan şagirdlərin sayı kifayət dərəcədə azalmışdır. Azərbaycan Respublikası dövlət müstəqilliyi əldə etdikdən sonra təhsil sahəsində də bir sıra islahatların aparılmasına zəruri ehtiyac yaranır. Bunları nəzərə alaraq ümummilli liderimiz Heydər Əliyev 1999-cu il iyun ayının 15-də təhsil sahəsində islahatlar proqramının həyata keçirilməsinə start verdi. Bundan sonra təhsil sahəsində islahatlar ölkəmizdə uğurla həyata keçirilməyə başladı. Ümummilli liderin layiqli varisi cənab İlham Əliyevin hakimiyyət illərində təhsil sahəsində islahatlar daha geniş vüsət aldı və daha geniş spektrləri əhatə etməyə başladı. Məhz İlham Əliyevin prezident olduğu illər ərzində ölkəmizdə məktəblərin maddi-texniki bazasının yaxşılaşdırılması, yeni tədris binalarının tikilməsi, dərsliklərin, əyani vəsaitlərin, digər avadanlıqların hazırlanıb məktəblərin istifadəsinə verilməsi özünün müsbət həllini tapa bildi. Bunun da nəticəsində ölkəmizdə təhsil islahatları uğurla davam etdi və bu gün də davam etməkdədir. Bunun da nəticəsində artıq Respublikamız öz təhsili ilə dünya standartlarına yaxınlaşmaqdadır. Respublikamızın hər yerində olduğu kimi Göygöl rayonunda da təhsil sahəsində işlər uğurla davam etdirilir. Rayon icra başçısı cənab Arif Zeydovun və təhsil şöbəsinin müdürü cənab Elbrus Atayevin rəhbərliyi altında təhsil sahəsində rayonumuzda bir sıra uğurlu işlər həyata keçirilir. Son illərdə məktəblərin maddi-texniki bazasının yaxşılaşdırılması, təlimin keyfiyyətinin yüksəldilməsi üçün uğurlu işlər həyata keçirilir. Məlumat üçün qeyd etmək istərdim ki, Göygöl rayonu üzrə 50 ümumi təhsil məktəbi var. 8912 nəfər şagirdin təlim tərbiyəsi ilə 1401 nəfər müəllim məşğul olur. Və təlimin keyfiyyətinin yüksəldilməsi üçün istər təhsil şöbəsi, istərsə də məktəblərin pedaqoji kollektivləri öz üzərinə düşən işləri uğurla həyata keçirməyə çalışırlar. Maddi-texniki bazanın yaxşılaşdırılması istiqamətində uğurlu işlər həyata keçirilmişdir. Rayonun 19 ümumi təhsil məktəbinin binası yenidən tikilmiş, digər məktəblərdə də əsaslı və cari təmir işləri aparılmış, maddi-texniki baza tamamilə müasir səviyyəyə gətirilib çıxarılmışdır. Bunun da nəticəsində təlimin keyfiyyətində uğurlu nəticələr əldə edilmişdir. Rayonumuzda yüksək qiymətlərlə oxuyan, müxtəlif yarış və müsabiqələrdə
fəal iştirak edən və layiqli yer tutan şagirdlərimiz çoxdur. Təsadüfi deyil ki, son illərdə ardıcıl olaraq ali məktəblərə qəbul olunan şagirdlərin siyahısında 500-ü və 600-ü keçərək yüksək nəticələr əldə edən şagirdlərimizin sayı ilbəil artır. Bu gün fəxrlə deyə bilərik ki, məzunlarımızın bir çoxunun səsi təkcə Respublikamızın yüksək ali kürsülərindən deyil, eyni zamanda xarici ölkə təhsil müəssisələrinin ali kürsülərindən də səsi eşidilməkdədir. Hamımıza məlumdur ki, bu il Bakı şəhərində Beynəlxalq Kimya Olimpiyadası keçiriləcəkdir. Həmin olimpiyadada şagirdlərin iştirakı nəzərdə tutulmuşdur. Bizim rayondan da 14 nəfər şagirdimiz rayon turunda iştirak eləmiş, onlardan 5 nəfəri zona müsabiqəsində vəsiqə almış, həmin 5 nəfərdən isə 3 nəfəri Respublika turunda iştirak eləmişdir. Cənab Nazirimiz Mikayıl Cabbarovun birbaşa təşəbbüsü və diqqəti nəticəsində bu il fənn olimpiyadalarının keçirilmə qaydası yenilənmiş, yeni mahiyyətdə, yeni qaydada, aşkarlıq şəraitində fənn olimpiyadaları keçirilmişdir. Bunun da nəticəsi olduqca müsbət olmuş, tam ədalətli, şəffaf olimpiyat turları başa çatmışdır. Göygöl rayonunun məktəbləri də rayon turunda və zona turunda iştirak etmiş, zona turunda iştirak edən 50 nəfər şagirdimizin 6 nəfəri Respublika turuna vəsiqə almışdır. Sevindirici haldır ki, həmin 6 nəfər şagirdimizdən 1 nəfəri gümüş, 1 nəfəri bürünc, qalan 4 nəfərinin hər birisi 4-cü həvəsləndirici yerə layiq görülmüşdür. Deməli, olimpiyadanın Respublika turunda iştirak edən 6 şagirdimizin 6-sı da yer tuta bilmişdir. Bu da onun göstəricisidir ki, bu şagirdlərin seçilməsində rayon təhsil şöbəsi düzgün, ədalətli mövqe tutmuş, amma ən vacibi, məsələnin ən əhəmiyyətli tərəfi ondan ibarətdir ki, Təhsil Nazirliyində də bu məsələyə tam diqqətlə və obyektiv yanaşılmış və bunun da nəticəsində ən yaxşı şagirdlər qələbə çala bilmişlər. Bugün Azərbaycan təhsilinin qarşısında yeni üfüqlər açılmaqdadır və bu üfüqlərə doğru ölkəmizin təhsili getdiyi kimi Göygöl rayon təhsil şöbəsi də bu yeni üfüqlərə doğru addımlamaqda israrlıdır. Mən ümid edirəm ki, rayon təhsil şöbəsinin çoxsaylı əməkdaşları öz üzərlərinə düşən işləri bundan sonra da uğurla davam etdirəcək və təhsilimizin yeni nailiyyətlər qazanmasında öz sözlərini deyəcəklər. Göygöl rayonunda təhsil müəssisələrinin maddi-texniki bazasının möhkəmləndirilməsi, yeni məktəb binalarının tikintisi, mövcud məktəb binalarının əsaslı təmiri diqqət mərkəzindədir və bu sahədə davamlı iş aparılır.